Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün asan üsulla çox dadlı, yumşaq pambıq kimi cemli piroşna piroka hazırlayırıq. Cəmi 5-10 dəqiqəyə çox dadlı, yumşaq piroşna hazırlayacaq. Hər kəsə hazırlamağı tövsiyə edirəm. Kanalımıza abunə olub, videoları bəyənənlərə təşəkkür edirəm. Başlayaq pirojnanı hazırlamağa. Bunun üçün 4 ədəd yumurta götürmüşük. Yumurtanın üzərinə stəkanın başından 2 barmaq əskik şəkər əlavə edib, mikserlə ağıranacaq çalırıq. Kütlənin həcmi artıb ağıranda içərisinə 2 xörək qaşığı duru yağ, 2 xörək qaşığı isti su əlavə edib, ağıranacan 3-5 dəqiqə yenə çalırıq. Kütlənin həcmi artıb ağardıqda mikseri söndürürük. Unu kənarda qaşıqla qarışdıracaq. Bir dolu stəkan və bir xörək qaşığı un götürmüşük. Unun içərisinə bir paket vanil, bir paket qabartma tozu əlavə edib ələkdən keçirdirik. Çıxma teli yardımı ilə unu kütləyə qarışdırırıq. Unu kənarda bu qaydada qarışdırmaq lazımdır ki, biskvit bişərkən yumşaq olsun. Hazır kütləni soba listinə əlavə edib 180-200 dərəcədə pişirəcəyik. Kütləni hər tərəfə eyni qaydada yaymaq lazımdır. Biskvit pişəndən sonra çay dəsmalının üzərinə yerləşdirib pişirmə kağızını çıxarırıq. Qırılı qaldı olan biskviti ortadan iki hissəyə ayırırıq. Bir hissəsinə cem çəkirik. Əgər evdə cem yoxdursa, adi mürəbbə suyu ilə da cemi əvəz etmək olar. Cemi biskvitin hər tərəfinə yaxşıca yayırıq.
Cimi yaydıqdan sonra biskvitin digər hissəsində birinci hissənin üzərinə yerləşdiririk. Pirojnanı istənilən formada doğramaq olar. Artıq gördüyünüz kimi pirojna hazırdır, görünüşü kimi dadı da çox gözəl alınıbdır. Hər kəsə hazırlamağı tövsiyə edirəm. Kanalımızda yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.